Salam aleykum. Hardayam? Hökməli Qob yolundayım. Yəni sistem polis bölməsinin arxasında. Yəni qəşəng 25.500 manat. Hazır al, köç yaşa. Qazı, işığı, şotçikləri hamısı var. Mümkün də şotçikləri taxmaq çox çətin məsələ. Kombisinə qədər var. Həyəti var. Daimidir. Oturub çörək yeməyə normal həyəti var. Suyu pastayanıdır. Kombiyə hədiyyədir. Nə motor gidrofor, yəni hər şey var da. Al, köç, yaşa. Xırdapara işləri var içində. Onlar da görür, tam verir. Yəni burada hamam sanuzelidir. O da tam təmirli, aksesuarlar qaydasında. Ha, bax burada da bir dənə görürsün mətbəx mebeli içərisində qalacaq. Aboyu vurulacaq. Xırdapara deyilən işləri var, veriləcək. Bugünkü gün 25 yarıma şok tüklü ev tapmaq çox çətin məsələdir. Bir dənə də burada yataq otağıdır, pəncərəsinin qabağı boşdur. Bunu xəzərlərinizi göstərəm buradan. Qoşa daşdır, üstü paketdir. Yəni qiymətinə görə gözəl variantda real puldan gəlsin, endirim də var, amma evin üstündə. Burada yox, telefonda yox. Real puldan gəl. Ya normaldır valla, bugünkü gündə ev tapmaq, ucuz evlər yoxa çıxır getdikcə. Günü-gündən ucuz ev tapmaq çox çətinləşir. Yəni vaxtında gəl, 25 yarıma görə gözəl variantda əsas odur şok tüklərim var. Bax, iki xıçalı Wi-Fi-ım da var, bax. Bir xıçası başım qoyub yerə, iki xıçalı Wi-Fi-ım da var. Əlaqə saxlayın inşallah. Kim də evini satırsa, bir gün, iki gün, üç günə söz verirəm ki, dəyərindəsə satacam. Dəyərində qiymətə verirsənsə, 3 günə satıram. Demişəm eləyirəm. Bu evi üstünə bir dəfə qışqırım, bəs eləyir elə üst. Sat.